Ölkə ərazisində hava şəraitinin nisbətən sabitləşməsi mayın 13-də gözlənir. Yeni Avaz.com xəbər verir ki, bunu Milli Hidrometeorologiya Xidmətinin rəisi Ümayra Taxiyeva deyil. Onun sözlərinə görə, respublikanın rayonlarında mayın 9-u və 10-da fasilələrlə yağıntılı hava şəraiti davam edəcək. Lakin güclü yağıntılar gözlənilmir. Yağıntıların intensivliyi azalıb. Bu gün günün ikinci yarısı və axşama doğru küləyin sürətinin zəifləməsi proqnozlaşdırılır. Xidmət rəisi əlavə edib: May 9-a görə gözlənən hava şəraiti açıqlanıb. Yeni Avaz.com xəbər verir ki, Milli Hidrometeorologiya Xidmətinin istinadən xəbər verir ki, Bakıda və Absheron yarımadasında arıb yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimalı var. Axşam tədricən kəsiləcək. Şimal küləyi əsəcək. Havanın temperaturu gecə 10-12 dərəcə isti, gündüz 14-16 dərəcə isti. Bakıda gecə 10-12 dərəcə isti, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm cıvə sütunu təşkil edəcək. Nisbi rütubət 70-75% olacaq. May 9-da Azərbaycan rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənir. Ayr-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Yülaym qərb küləyi əsəcək. Avanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz 16-21 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 3-8 dərəcə isti olacaq.